Herkese salam, Xırdalanda 3 otaqlı ev təcili olaraq satışa çıxdı. Gördüyünüz bu ev boşa daşla inşa olunub, geniş zircəmisi də var. Həyətində də rahat 5 maşın, bax giriş qapını görürsünüz, 5 maşın daxil ola bilər. Zircəmisi də qur ərazilərin birində yerləşir, qup-quru zircəmisi də var. Keçək evin iç təqdimatına. Belə geniş dəhliz, dəhlizdən solda mətbəx üçün ayrılmış hissə. Qapılarına kimi oyulub, tam təbili veriləcək. Burası isə otaqlardan biridir. Əslində, buranın yataq otağı kimi də istifadə eləmək olar. Burası isə ikinci otaq. Genişliyinə görə qonaq otağı kimi istifadə etmək olar. Və sonuncu, üçüncü otaq. Sonda da sanuzeli göstərək, qiymət 45 min manata təklif olunur. Əlavə ilə suallarınız varsa zəng edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür.